Слава Україні! Сьогодні 85-й день війни. Я і командування перебуває на території заводу «Азовсталь». Триває певна операція. Деталі. Azov alayının yaralı döyüşçülərinin 82 günlük mühasirədən sonra işğalçı Rus ordusunun nəzarəti altında Mariupoldakı Azovstal zavodunu tərk etməsinə baxmayaraq, son 3 gündə döyüşçülərin bir hissəsi, o cümlədən alayın rəhbərliyi, zavod ərazisində işğalçılara müqavimət göstərməkdədir. Mayın 19-da Azov alayının komandir müavini Palamar Azovstal ərazisində müraciət yayımlayıb. Palamar alay rəhbərliyinin Azovstalda olduğunu və hazırda bəzi əməliyyatların getdiyini bildirib. O, təfərrüatı açıqlaya bilmədiyini və tezliklə görüşəcəklərini deyib. Müraciəti sizə təqdim edirik. Slava Ukrayna, сегодня 85-й день войны. Я и командование перебуваю на территории завода Азовсталь. Триває певна операция, детали яких я не буду розголошувати. Дякую всьому світу. Дякую Україні за підтримку. Побачимось.